Əziz, dəyərli və çox hörmətli izləyicilərimiz, xoş gördük sizləri. Gününüz uğurlu olsun. Dəyərli dostlarımız, sizlər üçün bu günləri Masazır qəsəbəsi, Cantəpə massivi 142 nömrəli marşrut xəttinin çox yaxınlığında, asfalt yolun qırağında sizlərə 2 sot yarımlıq torpaq sahəsinin üzərində bir mərtəbə 4 otaqlı tam paket kupçalı sizlərə ev təqdimat eləyirəm. Geniş bir şəkildə həyət baca ilə sizləri tanış eləyirəm. Sərbəst şəkildə həyətyanı sahəsinə bir neçə avtomobil daxil etmək mümkündür. Gecə işıqlandırma üçün divarlara plafonlar kimi vurulub, həyətyanı sahə tamet daşlarla örtülüdür, dəyərli izləyicilərimiz. Evin ümumi üst fasadı ilə sizləri tanış eləyirəm. Bir mərtəbə 4 otaqlıdır, kürsülüdür. Padval sahəsində boy verəcək qədər gəzmək mümkündür. Əlavə istəyə uyğun olaraq otaqlar yaratmaq olar, dəyərli dostlarımız. Tam yolun qırağındadır. Maşınların səsi videoda düşə bilər, dəyərli izləyicilərimiz. Tam yolun qırağında obyekt ev. Dəyərli dostlarımız, evimizlə sizləri tanış edirəm və dəyərli dostlarımız, obyekt yaratmaq üçün ideal bir təklifdir. Tam yolun qırağında, yolu yolağası asfalt bir ərazidə sizlərə kürsülü bir mərtəbə 4 otaqlı həyət evi təqdimat edirəm. Mərkəzi giriş qapısıdır. Qazı, suyu, işığı daimi olan bir ərazidən sizlərə ev təqdimat edirəm, dəyərli dostlarımız. Damı paket şiferdir. Qiymət isə ideal bir qiymətdir. 105 min manatdır. Real müştərilərə mənim və ev sahibi tərəfindən endirim ediləcək, dəyərli dostlarımız. Padval sahəsinə giriş xodu var. İlk öncə padval sahəsi ilə də sizləri tanış eləyim, dəyərli izləyicilərimiz. Padval sahəsində kanalizasiya xəttinə kimi çəkilib, hazır bir vəziyyətdədir. Əlavə xərc tələb etmir, dəyərli dostlarımız. Yetəri qədər mənim boyum 1.70-dir, sərbəst şəkildə burada hərəkət eləyə bilirəm, dəyərli dostlarımız, və bütün otaqların ətrafına, ərazisinə, altına keçid etmək mümkündür. Videonu çox uzatmayacağam. Qısaca padval sahəsi ilə sizləri tanış eləyib, keçəcəm evin içi ilə sizləri tanış etməyə. Masazır Xırdalan ərazisində siz də mülkünüzü satmaq istəyirsinizsə 055 291 35 65 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Mənim şəxsi telefon nömrəmdir. Evlərin alqı-satqısı ilə məşğuluq. Eyvan sahəsinə keçid etməyə xod qoyulub, istilik sistemi, kombiri xəttləri çəkilib, mətbəx sahəsindən, qapısından eyvan sahəsinə keçid etmək mümkündür. Dəhliz sahəsi var, çox böyük bir dəhliz sahəsi var. Otaqlara bölgülər dəhliz vasitəsiyləndir.